Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aktrisa Aysel İbrahimova sosial media hesabında yeni paylaşım edib. Paylaşımda aktrisanın həyat yoldaşı Hüseyin Məhəmmədoğlu və oğlu Məhəmməd də yer alıb. Foto izləyicilər tərəfindən maraqla qarşılanaraq qısa zaman ərzində çox sayılı bəyəni və şərh alıb. Qeyd edək ki, bu aktrisanın ikinci evliyidir. Və Hüseyin Məhəmmədoğlunun da ikinci evliyidir. Hüseyin Məhəmmədoğlunun birinci evliyindən iki qız evladı var.